Edən şagird neçənci məzun xəttinə real? Komanda fəaliyyət zamanı öz yerini müəyyən edir. Hə. Neçənci məzun xəttidir bu? Üçüncü məzmun xətti mənim. Niyə komandalı fəaliyyət vaxtdan üçüncü məzun xətti olub? Dördüncü. Dördüncü məzun xəttidir. Struktur cəhətdən əsas hərəkətə uyğun olan hərəkətlər nə adlanırdı bala oğlan? Əsas hərəkətə hazırlayıcı da müəllim. Ay söz, struktur cəhətdən əsas hərəkətə uyğun olan hərəkətlər hazırlayıcı hərəkətlərdir. Əmr və sərəncam formasında verilən hərəkətlər nələrdir? Sıra, sıra da müəllim. Sıra hərəkətlərdir. Dəstə yarışacaq qrupların komandaların bir-birinə yaxın hazırlıq səviyyəsi nədir? Hazırlıq nə müəllim bir də deyim? Dəstə yarışacaq qrupların komandaların bir-birinə yaxın hazırlıq səviyyəsinin təşkilinə nail olmaq nədir? Mən Bərabər imkanın yaradılması. Belə yaradılması. Aha, şagirdlərdə əgər bərabər imkanlar yaradılmasa, onlarda nə formalaşdırılacaq? Təcrid sindromu Psixoloji yaranır. təcrid sindromu yaranacaqdı. Yaxşı müəllim, orqanizmin daxili mühitin sabitliyi nədir bala oğlan? Deməstöz müəllim. Aha, sağa dönmə neçə dərəcə idi? 90 dərəcə. Yarım sağa dönmə neçə dərəcədir? 40 dərəcə. Nə qədər? 45 müəllim. 45 dərəcə idi. Aha. Düzlükdə yerləşənlərin baxdığı istiqamət nə adlanırdı? Front. Front adlanırdı. Dönmələr zamanı cinahın adı dəyişirdi. Xeyr. Sırada şagirdlər arasında olan məsafə nə qədərdir? Sırada. Sırada məsafə. Bəs cərgədə nə qədərdir? Cərgədə interval. İnterval nə qədər olurdu? Bir əlini, bir əl aynası. Bir əl oynasında. Yaxşı müəllim. Belə deyək, sırada öndə gedənə nə deyirdilər? İstiqamətli. Sıradan səfərə nə ilə keçirdin? Səfər addımı 4 müəllim. Sıradan səfərə azadla. Azad. Bəs səfərdən sıraya Mən onları qarışdırdım. farağatla. Farağat, hə. Farağatla. Komanda salınan komanda dedikdə nə deyir? Azaddır müəllim. Komanda salınan komanda farağat. Olmadı, olmadı, olmadı. Komanda salınan komanda farağat. Farağat. Aha, azad komandası verildikdən sonra sıraya və xüsusilə cərgəyə müraciət olunana qədər bir daha hamı hansı komandada qalır? Azad deyil müəllim. Azadın özündə qalırdı qardaş. Aha, bundan əvvəlki vəziyyətinə qayıtmaq hansı komandadır? Fərq etdi müəllim. Bundan əvvəlki vəziyyətinə qayıtmaq olacaqdı, olmadı. Olmadı ya. Bəli oğlan, səninki olmadı ey bu gün. Hə, Abi, yaxşı. Bu suallar eyni suallar mənə vermişlər. Eynisində də səhv demişəm. Bu nə deməkdir? Sən öz üzərində çalışmırsan. Yox müəllim, testdə tapıram. Ya sadəcə belə deyəndə tapıb çıxarda bilmirəm. Aha, yaxşı. Bəs bilik bacarıq vərdiş ümumi pedaqojidir yoxsa xüsusi? Bilik bacarıq, vərdiş, ümumi pedaqoji yoxsa nə müəllim? Ümumi pedaqoji metoddur yoxsa xüsusi metoddur? Xüsusi müəllim. Aha. Yox, yox, ümumi, ümumi. Ümumi pedaqojidir, yaxşı.